بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين ولا سيما بقية الله في الأرضين دوباره او خانملاری چی مجلسی آماده لیزخلر نتا چلم ارزده بولا ساحت متحر حضرت ابا عبدالله الحسین شب تا سواده اولارون طرف نن دوباره روح متحر حضرت ابا عبدالله ازی و اعوان و اصحابنه صلوات هدیه نهزت حضرت ابا عبدالله الحسین ده نتشه جرح بحث اولا بری مسئله اهداف حضرت ابا عبدالله الحسین دی از حرکتین ده بری درس های کاروان چربلادی اجنی چی مدینه دن کاروان حرکت لدی مکیه مکیدن چربلایه چربلادن کوفیه کوفدن شما و دوباره گهیدیلر مدینیه او زمانی که حضرت امام سجاد نتجون خارج از مدینه صادر وردردی و بنی هاشم اردا مشغول عزا اولدلار مدینه اهلی بی پارچه زجه وردلار تکیلدیلر چنار اهل بیت غم دیده عزاداری الادلر بیزیم اعتقادمز بودی اهل بیت از حرکتنده با توجه به اینچه امام امام معصوم دی هرش انزام ورفتی بلار هاموسی بیزه درس دی و الگو بلار هاموسی مظاهر اراده حضرت حق گیدی و اوی چی از بحث اولی گزیه چربلاده موضوع درس دی دشمنجی مطلبی چی گره بحث اولا بحث عبرت های آشورادی چی ندر اولده گزیه آقا ابا عبدالله الحسین به فرد چی پیغمبر سجدنی اونا جوره طول وری منبره چخیب منبره بشته جلی حسینی و زینن آپاره منبرن استونه به بزرگواری چی آقا رسول الله وقتی تکبیرت الاحرام دیگ تکبیرت الاحرام دینده حسین استه تقلید الیه امام حسینین دلی جیه زاصلی بو شاخلیقدا تقلید الی الله اکبری دیه بیلمی Cebrail nazil olay, ya Resulallah, Allah buyuruyor, tekbiri bir dedi. Ağa Resulullah bir dedi, Hüseyin taklid ile içine dili tutmayın. Cebrail cöğden nazil olay, ya Resulallah, Allah mutal dey, tekbiri bir dedi. Yedi defa Allah peygambere tekbiri dedirttirey. Niye? Ta Hüseyin'in دیلی تکبیر توتا و عجیب دی الان سن و من چی نماز باشدیانده تکبیرات افتتاحیه ید دیدنه دی به خاطر همان حادثه دی چی بیان لی پیغمبرون بو برخوردی برخورد عاطفی فامیلی خانواده جی دار بلکه محض طبیعین شریعت دی حسین چی بلا بروت بسوار و بونی اصحاب دا جریلر نظر اولیج آخردا اجتمع علیه اربعون رجلن کلون یورید و جزرسه 40 نفر اجتماع علی او دی من باشن آیرازیام بو دی من باشن آیرازیام رقابت از خیلار حسینین مبارک باشن آیرماخدا
ve Hüseyin'in mübarek bedenin para para eyleyler. Ki o zamandan bir yana alem-i İslam ciğerah para para ola. Şuhidir. Peygamberin kalbinin semeresini sen paraladın. Alem-i İslam, beşer müptela bi tefrika olacak. Məcərin ki, dubara öz balası gələ. Düzəldə bu vifaqi. Nə cür oldu? Belənsi bir şəraiti gəldi, düzəldi aləm-i İslamda. Bu bir dənə bir zərif bəhsidi. Və belə xiyal eləmə bu bəhs. Fəqət mərbut bir dorane Həzrət Əbə Abdülləh Hüseyndi. Xod əmir əleyhissalamın əsbab-ı şikəst zahirisi. Nəmənə baiz oldu? Ağa Resulullah ki, tey meyyar görsətmişdi. Ağa Resulullah biləydi ümmət ixtilaf eləyəcək. Tey ələm qoydu, tablo qoydu. Bu üçdəy Hüseynun menni və ənəmin Hüseyn. İstəydi ya ay mərdum, sabah ixtilaf çıxdı, hər yerdə Hüseyn durub, siz orada durun. Hüseyn'in ordusu her yerdedir, ora koşulun. Vakti de Ali'yun me'al haq, vel haqqu me'a Ali'yin, yaduru me'ahu heysu madar. İsteydi ya, her yerde sabah Ali durdu, siz orada durun. İhtilaf düşecek. Vakti de Fatime, innallaha yagzab li gazab Fatime ve yarzal rızaha, Hazreti Zahra'ya memuriyet verir. De Zahra ihtilaf düştü. Sen elan sakat ele. Ben senin sakatimi meyyar mearrifi eliyem. Ve liza Hazreti Zahra salamullahi aleyha hutbesine baksın vilayetten difa eli. Ne fedeçten ne hurmadan. Şahını çok acelli diyorlardan difa eliyem. Nəzir oldu bu ozadəydi bir-birinə? Bu cür işıqlı-işıqlı meyyarlar ola-ola. Bunlar da ibrət haya aşura. Bunlar gələm şəxəs ola. 4000-ci bəhsi ki, bunlar hamısı bir fəhrəst idi. Ərbabı gələm, ələ para gələmə. Bunların üstündə nə xədə bəhs ola yer var. Sirr təkid var əzadariye. Əbə Abdülləh Hüseyn nə mənədi? Bəbələ təkid eləyiblər Hüseynə ağla. Bəbələ təkid eləyiblər Hüseynin ziyarətinə get. Əgər biri getməsə rivayətdar Hüseynin ziyarətinə, təbir budur. Fəqəd əqqəhuma. Peyğəmbərə də aqq olub, Əliyə də aqq olub. Niyə bu cür deyin? Niyə dey o xədə Hüseynə ağla hətta təzhəqə ənfızıqım, canın çıxsın? Niyə bəbələ təkid? Niyə həzrət bəbələ Hüseynin məhəbbətinə təkid eləyik? Bunlarda pəs bir sirri var, hər imamda bu təkid olmayıb. O iki Hüseynin ziyarətində təkid olub, heç imamda olmayıb. Hətta əmir əleyhissalamda. Bunun sırrı nədi? Bunlar hamısı gələ atılan, hansı ətafı təqib eləyik. Bu iki sən yığışıbsan, bura məclisi təvəssül düzəldirsən, təvəssülün mənası var. Təvəssüllə istəyirsən, bir hədəfə çatasan. Təvəssül budur ki, burada bətər ağlayasın, deyəsən, Şəb-i Tasva, Hüseyniyə Yesarullah oldu Kərbəla. Bunu səndən istəmək. Təvəssülün mənası budur. Yəni, bunu vəsilə qərar ver, bir ayrı bir şeyə yetiş. Aya, bu cəmiə ayrı bir şeyə bu əzadari ilə yetişib, ya yetişməyib. Əgər sırfı ağlamaq olsa, çox adam ağladı. Əvvəl minzi ağlayanların biri, Cənab-ı Abdullah ibn-i Ömər idi. İmam Hüseyin ağa vəqti çıxıydı Mədinədən, Məkkədən, Gəldi Hüseynə ağladı. Dedi, ağa, getmə. Dedi, niyə? Dedi, Peyğəmbər deyib səni öldürəcəklər. Getmə. İmam Hüseyn ağa dedi, gələk edəm.
Dedi onda o libasını at, mən sənin bədənini öpüm. Hüseynin bədənin öpdü, Hüseyni tapşırdı Şəmşirlərə, çıxdı getdi. Bəli, bu ağlamaq, sırf ağlamaq olsa, Abdullah ibn Ömər bətər ağlayıb. Tarixi Təbəri yazır, Kərbələdə, Əşraf-ı Kufə, təpənin üstündə ağlaydılar. Ömər Sədin leşlərində idilər, əllərin qalxızmışdılar, ağlaydılar, Hüseyni dua eləydilər. Amma qorxularından qoşulmaydılar Hüseynə. Bu da ağlamaqdır. Əgər qərar olsa biri ağlaya, bu cür ağlamaqlıqlar Kərbələdə çox olub. Və qəziyyə Kərbələdə, amma məlum olay bir əhdafi təqib olayıq. Əvvəl bəhsi ki, qərar edir mən başlayam, amma məclisin ixtizası yoxdur. Bərrəsi nəzərat, əhdafi Kərbələdə, tarixdə çox nəzəriyyat deyilinib. Bir kitab ola bunları yazan, bir-bir nəqd eləyən. Bəhs xırda bəhsidir, əzizim. Bəhs xırda bəhsidir. Mən bu sözü deyəm, amma bu sözdən təkan yemə. Həzrət İmam Kərbəlanın hədəfin bir şeydir. Amma məqam-ı məəzzəm rəhbəri ayrı bir şeydir. İkisi də rəhbər bu məmləkət. Amma bax, bərrəsi elə sözlərin həvai sözlü mətrəh eləyiblər. Misli bu iki dönəq deyək, qissə-i ürəynəb və məsələ-i eşk-i cinsi nəuzu billah, nəstəziru billah Kərbəlanı düzətdi. İki nəfər durdu bu xanımın üstündə davə elədi. Bunları yazıylar ha, düşmən yazıy. Bu iki dönüb deyək, ikinci nəzəriyyə Kərbələ bir dənə hərəkət intihariyə məhz idi. Həm güzəşlərə müştərisi var, həm əlan müştərisi var. Əvvəl minci fərdi ki, bunu dedi, cənab-ı İbni Abbas idi. Dedi, Hüseyn, getmə. Dedi, Allahın dostum, bilsəm sənin üçün faydası var, səndən gəlləm. Hüseyn, getmə. Yəni, sənin hərəkətin əqimdir. Sənin hərəkətin əbtərdir. Cənab-ı İbn Xaldun, İbn Xallikan, hamısı bu nəzəriyyə mötəqiddir. Hüseynin hərəkəti bir intihariyə məhzidir. Elə ki, İbn Abbas İmam Hüseyni razı eləyənmədi. Otaqdan çıxanda, gəmşəsindən deydi, vah Hüseynə, vah Hüseynə, vah Hüseynə, vah Hüseynə. Hüseyn əldən çıxdı. Yəni, əldən getdi. Deyilə bil, görüyəm ki, bunu tikə-tikə eləyiblər. Bəni Üməyəni tanıydı. Amma İbni Abbasın əqli qəd verməydi. Ki Hüseyn istəyinə iş görə. İmam Hüseyn öz zamanından çox qabaq idi. Necə ki, Əliyyə Əkbər vəxti gəlir rəcəz oxuyanda meydanda Kərbələdə. Deyil, sonra biləcəksiniz biz nə iş görmüşük. Əl-hərbü qədbanət ləhə haqaiqü. Əl-hərbü qədbanət ləhə haqaiqü və zəhərət min bə'dəhə məsadiqü. Sonra biləcəksiniz biz neynəmişik. Hələn hələ bilməzsiniz. Necə ki, sonra bəni Üməyyə vırdı başına ki, əzəb iştibah getdik. Əzəb iştibah getdik. Vəxti Muaviyənin karıvanı Beytulmalı Hicaz və Yəməni Mədinənin yanından soğuşaydı İmam Hüseyn zamanında İmam Həsən yoxudu istirahətə məşğul idi İmam Hüseyn əqad zəvanani bəni Haşimi yığdı dedi gedin bu Beytulmalın hamısını alın hamısını aldı qaran ki rəisi qafiləni Muaviyə tobix eləmiyə dedi ki sənə bir dənə rəsit veriyən apar Muaviyə Tamam sirvəti müsadirə elədi. Muaviyə sümicinə incə yandı. Amma gördü, bir iş görə bilməz. Niyə? Bilək Hüseyn nə istəyik. Hüseyn istəyik bərcəyə məzlumiyyəti ala əlinə. İçəriyə incə yandı. Amma gördü, namədə yazdı. Səndən təşəkkür eləyəm. Mənə kömək elədin. Beytulmali, məsarifi, həkkəsinə yetirməklikdə. Biləkdi Hüseyn nə axtarır. Bunu biləydi.
ولذا ابا عبدالله حسین علیه السلام برابرنده یزید چوخ نشلق الد مروان یزیده یازدی ابن زیادا دیدی ابن زیاد علینون چوخ شیعلرین اولدرب باستırıb سان اما بونی سنه دیم حسینون قانی بیگان دور torpaq altında باستırıla bunu torpaqla bastırmaq olmaz. Abdülmelik ibn Mervan Haccac ibn Yusuf'a yazdı. Dedi cennibliyim dima-i Ali Ebi Talib Kerbela geziyesinden sonra. Dedi evi yıxsın elimi benim beleme Ali Ebi Talib'in kanına. Da Kerbela bizim belimizi büktü. Hüseyin bunu aktaraydı. Ama bunu bilmeydi Yazid. Bir tane bir ham, bir tane bir şarib-ül hamr ferdi ki اصلا اعتقادی یخودی اسلاما دیدی اسلام زورنا مکه نی فتلیب پیغمبر زورنا مکه نی فتلیب او چی زورنا فتلیه اعتبار یخد تعلیمات مسیحی نم بهمیشتی معلمه بونه مسیحی دی شعر او خیدی دیدی اجر بیری شرابی حرام الاسه پیغمبرن دیننده من فتوا الیم بونه ایت علا دین عیسی بن مریمی عیسی بن مریمی نم اصابده بونه ایت اعتقاداتی یخودی دینه آقا ابا عبدالله حسین علیه السلام مناده دیدی دیدی مردم منه قشلدوز قشلدوز قشلمادوز بو استه پیغمبرون چراغن کتیرده یعنی بله دور بو فرو اتنا نشی اولا بیری نماز گلمه بله مسائل نه بیری امام سجاده دیدی سیز پیروز اولدوز یا یزید دیدی گوی ازان وقتی اولسون بیلرسن ازانا باخ بیل ازانده نه دی ازانده چی دمه ایدی رشد و انه علیه ولی الله Azanda de eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah. Yani bunun tohiç ile işi var. Bunun nübüvvet ile işi var. Ziyaretname-i ashabı Ebu Abdullah Cedir Haram'da okursan orada deysen Esselamu aleyküm eyyuhazzabbune en tohidillah. Siz sahati tohitten defa elədiniz. Tohit ki şianın sözüdür. Tohit ki cüz-i usul-i İslam'di. Aliza buradadır ki Hazreti Ebu Abdullah Hüseyin Aleyhisselam'ın geziyesində deyəsən bir tane hərəkəti intihariye məhzidi, bir tane hərəkəti əqim, buna hiç əsəri mütərəttəb olmayı, ittifakən elə qurub-ı aşuradan qan zoşdi. Qurub-ı aşura Asetmösün əmin yazı ilə o cezə şamı qəribanda kufəlilərin nəmnə xədəsi özün attı suva boğdu. Özün suva attı Fırat'a boğdu. Dedi bu nəşidi biz gördük. İkisi keşih verəydilər cezə. Biri o birisinə gördü ki dedi sən yat filan saatdə də mən bu işi görürəm. Dedi filan kəsə işdən yatmıysan. Dedi valla hər tifiçi eləyən bu nəşidi biz gördük. Hüseyin'in kanına biz elimizi bulaştırdık. Bunların bazısı kufiye geldiğinde hanım kapını açmadı. Dedi talaksız ben senden. Boşan yeri. Sen mürtezsen sen peygamberin balasını öldürürsen. Tarih yok henüz. Kaç burada bir fırsat ola ulema-i alamdan bahsediyor. Nehzetler için müteretteb oldu ben Nehzet-i Ebu Abdillah. Tevvabini okuyun. Gaziye muhtarı okuyun. Yomul Harrani okuyun. Bunlar ama şikast yedi. Niye şikast yedi? Tüm vaktinde durmadı ayağa. Hüseyin'in bozuşların hüneri buydu. Vahşinas idi. Bileydi ki gerek o vakt durur ayağa. 10 yıl beyni İmam Hasan ve İmam Hüseyin fasile var. Ama o vaktlar İmam Hüseyin kalmadı. Maviye de beter nameler yazıp. Fırsat olsa ben ayrı gecelerde okuram. Qoydu ki, məsələ pişə, elə ki, gəşə pişdik, amada oldu qəziyyə, Əbə Abdullah başladı. Odur ki, o nehzətlər vəxşinəs olmadı, şəs yedilər, amma bütün mütəəssir idi Kərbəladən. Həmzələ tibni qəsi, Həmzələyə qəsilül mələikənin oğlu, məmur oldu əz tərəfə əhaliyə Mədinə, cədə yezidə deyə bu fərmandar, nədir qoyubsan bizə Mədinədə? Bu da günah qalmayılıq. Bu oldu, Abdullah ibn Ömer oldu, Halife Dovum'un oğlu, bir üç müntisi de var, bir üçü gettiler, diye Yezid'e şikayet ediyorlar fermandardan. Hanzala'nın oğlu deyik.
Hanzalanın oğlu dedi, kaha girəndə dedik ki, alan gövdən bizə bəla nazil olar. O xədə bu biz Yezid-i fasıq gördük. O xədə bizim yanımızda bu məsiyyətə mürtəkib oldu. Bir tərəfində meymuni ələşdirib, meymuna da ad qoyub. Əbu nəm nəmənə, tarixəm razı eləyir. Nəuzu billah, nəstəziru billah, meymundi, itdi dövrəsinə yığıb. Bir dənə bir əyyaşı, məz, şarıbıl, xəmr, çox üzü istəyəm, nə kəhul məharim, deyik, qoxduq, gövdən bəla nazil ola. Bunlar gəldilər, gəldəndə Mədinə əhli çıxdı qabağa, dedi, nə gördür? Abdullah ibn Ömər dedi, gedin başınızı salın aşağı, gedin başınızı salın aşağı. Peyğəmbərimiz deyib, hər kəs bir dənə xəlifə ilə ələlə sürtə beyət eləyə. Sonra o xəlifə fasıq ola, haqqı yoxdur biri o xəlifənin əleyhinə xuruz eləyə. Əgər xuruz elədi, öldürün, kainəm mən kan. Əxirən konferans terorizm ki, Riyazda cənabı Abdullah Şah, Abdullah Vəli Əhd Ərəbistan bərqüzar elədik. Hər gecə televiziyonu Ərəbistan razı və irhab, yəni terorizm söhbət eləydim. Lapa böyük mallaların gətdilər orada söhbət elədi. Mən hər gecə dəqiq təqib eləydim. Bunların əfqar əndişəsini oxuyam. Yerim göğüm yandı, dedi ki, terorizm məhsul əfqar əndişi Abdullah ibn Səbadi. Axıs Abdullah ibn Səba yoxdur. Bunlar deyirlər şiəni Abdullah ibn Səba düzəldir. Abdullah ibn Səbadan bir rivayət oxudu ki, Abdullah ibn Səba deyir, öldürün. Üləmalərüzi və ümərələrüzi. Terörü bağlıydı şiə, bundan sözüm yox. Televizyonda gəldi, ba kəmal porruyi bu rivayət yoxudu. Çıqalə Rəsulullah, hər kəs bir dənə xəlifə ilə əl-ələ sürtə, sonra bu xəlifə ola fasik, şarab isə, naçuhul məharim ola, birinin həqqi yoxdur bunun əleyhinə xuruc eləyə, hər kəs xuruc elədi, boynun vırın dalına qulaq asa, kainən mən kan, hər kəs o dey olsun. Biləyəsən niyə bunu dey kainən mən kan? Andola Hüseynin izzətinə. Bu rivayəti Bəni Üməyyə düzəldi. Kainən mən kanda da işarə eləyə. Həsəndən Hüseynə. Odur ki, din təhrif oldu. Kərbəla düzəldi. Mən çox bəhsədən çıxdım. İkinci nəzəriyyə bu idi. Ki, hərəkət bir dənə hərəkət-i intihariyə məhz idi. İbn-i Abbas əvvəldə dedi, Hüseyn bunun əsəri yoxdur. Əsəri var ki, mən də səndən gedim. Amma İbn-i Abbas gedənməz. İbn-i Abbas gedənməzdir. İbn-i Abbas'ı söz soxtularını deyəsəm, get, ay o zaman uşağı ki, əyləşibsən burada. Ay 17-18-sinin də olan, ay 20-sinin də olan, əgər aton qalək, səndə qəlbündə məhəbbəti Hüseyn var, əgər sənin qəlbündə əlaqə və əhl-i beyti var, Əgər düzlükdən xoşun gəlir, pis işdən acığın gəlir, get, atın əlindən öp. O haram tikə evin yıxar oladın. Bozorcitərin haqqı uşağın, dədənin boynunda budur evə halal tikə gətirir. Sən halal tikə gətirir, daha ayrı şeylə işin olmaz. Dədə zahili məhzib ya, heç zat başa düşməyin, heç zat. Amma evə həlal gətirib. Uşaqlarına baxıysan, deysən ki, bunlar mələhdir. Bəşərdir. İbn-i Abbas qəziyyəsi tulanidir. Vali-yə əmir əleyhissalamıdır Bəsrədə. Həzrət dedi, irfə iləyə hesabək. Hesabı gəti görüm. Elə bir sən qarışdırıbsan. Gördü ki, iş xarabdır. Gördü, iş xarabdır. Döndü Əmir Əleyhisselama bir namə yazdı. Əli cavab yazdı. O namə yazdı, Əli cavab yazdı. Ay bu oxumalıdır. Ay oxumalıdır. Ay oxumalıdır. Əlbəttə bunu sənə ərz eləyim. Şiənin ixtilafı var. Ki İbn-i Abbas bu cür oldu ya olmadı. Mən tarixi deyəm. Yığdı Beytülmalı Bəsrəni getdi Taifə. Əmir Əleyhisselam dedi, əgər əlim sənə çata. Hala sözlər var, mən istəməyən bəhsə vardı olam. O eləyəməz Hüseynin
dəstəsinə qoşula. O eləyə bilməz Hüseynin ordusuna qoşula. İmam Hüseyin ağa Kərbəlada bir dənə bir Cövfi adında bir kişi var idi. Həzrətə dedilər, bu gəlib xeymə vurub bu yoxunluqda. Həzrət tez durdu getdi onun xeyməsinə. Dedi filan kəs, gəl mənə qoşul. Dedi, ya Hüseyin, mən elə Məkkədən ki çıxmışam, ha, ürəyim sırpın idi, ay Allah, birdən Hüseyin məni görər, birdən Hüseyin məni görər. Mənim şansımdan sən də məni gördün. Ya Hüseyin, sənə qoşulan mərəm, məzuram. Amma mənim bir dənə atım var. Hər kəsi qovmuşam bu atla tutmuşam. Hər kəsin əlindən bu atla qaçmışam, bu at mənə nicat verir. Bir dənə şəmşirim də var, dörd göz istəyir, fəqət bu şəmşirə baxarsan, nəziri cəzirətül ərəbdə yoxdur. Atımı da veriyəm sənə, şəmşirlərimi də veriyəm sənə, neyzə də veriyəm sənə, nökər də varım verəm sənə, amma ya Hüseyin, sənlə məzuram. İmam Hüseyin ağa döndü, dedi, İza bəxiltə əleyna bə nəfsik, zanu vermədün, fələ hacətələnə fi malik, da malu ehtiyacım yoxdur. Amma səndən bir şey istəyəm. Tez burdan du get. Tüm mən aşura günü, neçə gündən sonra, ya sabahları, mən burada həlmin nasır səsləyəcəyəm. Cəddim Rəsulullah dedi, mənim həlmin nasırımı hər kəs eşidə. Mən ələbbeç deməyə, Allah bunu başı üstə salacaq cəhənnəmə. Da məmulu yox. Axı bir dəfə adam məmulu gedir cəhənnəmə. Bir dəfə bunu üzü üstə salırlar cəhənnəmə. Yəni bunun işi çox, çox xarabdır. Get burdan. Ondan bir cümlə dedi, bunu yadigarı məndən saxla. Həzrət ona dedi, Və mə kuntu müttəxidəl müzillinə əzuda. Həzrət vurdu, öz ordu qahıma fasıqları qoymaram. Bah, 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 bah. İndi gəl qabağa. İstəyirsən, əgər Hüseynin ordu qahına qoşulasan, bu Hüseyn. Mən əfrad-ı qumrahi, Həzrət vurdu, öz ordu qahıma qoymaram. Bunlardan şöməyə almaram. Budur Hüseynin əfkar əndişəsi. Qəziyyə çox tulanidir. Mən onları ki, ərzişi elmisi yoxdur, onları mən oxuyam. Onlar ki, ərzişi elmisi var, bəhs eləyək. Onlar tulanidir. İnşallah, ati fürsətlərdə bəhs elədik onları. Bu gecə mənsubdir. Həzrət Qəmər Bəni Haşim, Ağa Əbülfəzl Əbbas. Ağa Həzrət Qəmər Bəni Haşim, Neçə imamı görüb gör. İmam Həsənin nəfəsi dəyib. İmam Hüseynin nəfəsi dəyib. Əmir Əleyhisselamın nəfəsi dəyib. 16 sınnı var idi. İbn-i Həzər yazı pay dərs Əmir Əl-Müminin əyləşik. Əlidən dərs alıbdı. Hələn sən arzulaysan Əmir Əleyhisselamın mərhum ilahi qomşəyə dedər arzun nədir? Dedi arzun budur çınar-ı hovz-ı kovsər. Əli ilə Nəhdül Balağı oxuyam. Arzım budur. Amma bu dərsi Əbəlfəz alıb. Xod Ümmülbənin elə dirayətliydin. Fokul adə. Xod Əbə Abdüllah Hüseyin Əleyhisselamın xas bir inayəti var idi. Əbə Abdüllah Hüseyin Əleyhisselam Əbəlfəzə. İmam Həsən Ağanın xas inayəti var idi. Daha durduman imamətdə böyüyüb daha. Hər cəhətdə Əli Qüyasən əskirlik yox idi. Beynə əyneyhi əsar-ı sücud. İki alnına baxanda iki gözünün vəsətində səcdənin əsarı qalmışdı, o qədər səcdədə idi. Şim şəb-i aşura İbni Ömər Sadə dedi, sabaha neynəyibsən? Dedi, dağıldılar. Dedi, dağıldılar, bir 50-60 nəfər qalır. Bir həmlə ilə sərsüb qutar yox gedək. Bir həmlə ilə tamam bunların hər nəyə yığışdıraq, çıxaq gedək, bir həmlə. Şimri dedi, xabədən nök, yəni kurxandı. İnnə fihim əl-Abbas, Əbəlfəz olan içindədir. İki nəfərə əmənnamə gəldi Kərbəlad. İki nəfərdən Bəni Üməyyə bətər qorxaydı. Hüseyndən məyus idi. Hüseyn ki, soğulat-i heydəriyə idi. Hüseyn cəncə eləməyib Kərbəladır. Hüseynə gəl istəyir, cəncə eləyə. Mərhum ayə
Dulabi deyirdi bize. Deyirdi ki, Hazret bir hamlede leşkeri çahdi neçə parçaqlar dala. Allah-u Teala göydən dedi, Hüseyin, qıraysan qır. Amma belə diyor, qırsın bunların hamısın, peymanımı mən pozacayama. Peyman bağlamışam səni, məqam-ı şəfaətə çatdıram. Məqam-ı şəhadətə çatdıram. O məqam, vələ o şəhadət yetişməyəsən sənə var Hüseyin. Qıraysan qır. Orada yetişim İmam Hüseyin şəmçiri qoydu qılafa. Bu sohbeti Heydariye idi. Axırda da Məkrlə, üç nəfəri Məkrlə yıxdılar. Biri Əbülfəz ağa idi. Biri Müslim ibn-i Əqil idi, biri də Ağa Abdullah Hüseyin Əleyhisselam. İki nəfərə əmannamə gəldi Kərbəlada. Biri Əliyyə Əkbər idi. Əliyyə Əkbər ağanın şəcaətinə deməyiblər sizə. 18 dəfə girdi, 30 min leşkərin içinə çıxdı. Bir dəfə girsən, səddərsə çıxanməzsən. Tarixə baxız, az yazan da 30 mindir daha. Odur ki, Əli Əkbər ağıya əmannamə gəldi. Bir də Qəmər ibn-i Haşim, Əbülfəz ağıya əmannamə gəldi. Hey səslədi, hey səslədi. Aynə bəni uxtuna, şimri səslədi. Mənim bazı uşaqları hardadır? Yəni, Əbülfəz və qardaşları. Tümbi qəbilədən idilər nənə tərəfindən. Əbülfəz elə başını saldı aşağı, İmam Hüseynin qabağından. İmam Hüseyin ağa buyurdu ki, qardaş, dur cavab ver. Durdu ayağa, dedi, Allah lənət eləsin. Aman naməni gətirənə, aman naməni yollayana. Dayısı Münşiye İbn Ziyadır. Dayısı da oradan vasit olmuşdu. Amma Hüseyini boşdu ya. Bu Əbülfəzin şəcaətidir. Əbülfəzin ibadətindir. Ravi deyim, mən küfədə gördüm, başları gətirəylər. Amma başları astayıblar atın boğazından. Gördüm bir dənə başıb astayıblar atın boğazından. Elə bu baş parıldı, elə nur yağı. İki gözün arasında səcdə yeri var. At başını aşağı gətirəndə bu baş da gəlir aşağı. At başı qalxızanda yuxarıya, bu baş da qalxır yuxarıya. Gəldim gördüm atın üstə əyləşən hər mələk. Dedim bu kimin başıdır götürüb sən özünə? Dedi, bu Qəmər ibn-i Haşim, Əbülfəz başıdır. O da ki, Kərbəlada Əbu Abdullah Hüseyin əleyhissalam Həzrətə bətər biləxərə əlaqəsi var. Qəmər ibn-i Haşim ağada o cürə ki, Hüseynə əlaqəsi var. Bu iki qardaşın rabitəsini heç kəs yaza bilməz. Özləri biləyirlər. Bəli. Gəldi, Həzrətdən izn istədi gedə meydana. Çün bir dənə çadırı məxsus eləmişdilər sıva. Orada uşaqlar yığışmışdılar. Zamanlərinə deyirlər, Əl-Ətəş, Əl-Ətəş. Əbülfəz də səqqa-i Kərbəladır. Əbülfəzin qeyrətinə deyir, səqqa ola uşaqlardan kərməndə ola. Uşaqlar yığışdılar xanım Səkinənin dövrəsinə. Dedilər, olar, əmin Əbülfəzə biz qonaq olaq. Büyünləri suda. Odur ki, xanım Səkinə gəldi, dayandı Əbülfəzin qabağında. Dedi, ya amma, onlar bizə su gətirəsən. Xanım Səkinə ömr elədi, sinni 80-a çatdı, ədibə oldu. Çox böyük ədibə idi. Amma ömrünün axırıncan elə pəşiman idi. Hey deyərdi, ey kaş əmim Əbülfəzdən su istəməydi. Ey kaş su istəməydi. Şair də deyər gedəndə Əbülfəzin hərəminə ədəbi rəayət elə. Əbülfəzin hərəmində nə danışırsan danış. Amma Səkinənin adını tutma. La təzkürənə indəhə Səkinə. Niyə? Fə innəhu əv ədəhə bilmai. Siz Səkinəyə su vədəsi vermişdin. Həzrət gəldi dedi qardaş, zaqə sədri. Day mənim sinəm sıxılək. Mənə icazə ver, gedin. Əbülfəzi üç şey bətər sıxdı. Biri su idi. Biri qeyrəti idi hərəmə. Biri də Hüseynin təh qalmaqlığı idi. Şəmşirdən qabaq bu üç dənə Əbülfəzi öldürmüşdü. Anası Ümmülbənin, axır sözün olsun, hey ağlardı.
Begide, ay begini görenler. Ay gavrim mülbenin kenarında ağlayanlar. Ey ağlardı begide, deyirdi Əbülfəz, mənə deyirlər başıva əmud edəyir. Mənə deyirlər səni atdan salıblar yerə. Oğul, hər sifitçir eləyəm, görəyəm sənə heç nəs yox unlaşanməzdi. Axı, nəcür oldu sənin başına əmud dəydin? Oğul, nəcür oldu? Səni atdan saldılar yerə, hey deydi, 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 özü cavabın deydi. Deydi, Əbülfəz, mənə deyirlər, qolların qələm olmuş. Ələ, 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 çullah, ələ, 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 ələ